Namaz insanın dünyada əvvəlin insani vəzifəsidir. Çün Allah qiyamətin proqramının girişin namazla açar. Yəni qiyamətin elə bir hesabı günü qurulmaz heç bir şəxs üçün. O zaman ki namaz ona müqəddimə olmayar. Əgər namaz müqəddimə olsa, namaz müqəddimə, yəni giriş olsa, digər əməllərin qapılarını Allah məhşərdə açacaq. Qiyamətin hesabının haçarı namazdır. Yəni bunsuz hesab açılmaz heç kimə. Bunsuz heç kim üçün bir hesab təyin olunmuyub. O iki necə qiyamətin səhnəsi namazla ki bərpa olar, insanın insanı dəyərləri namaz üstündə gərək qurula və bina oluna. Əgər namaz insan üçün bərpa olunmasa, Allah da məhşərdən heç onun üçün bir insanı hesab açmaz. Yəni onu insanların sırasından görməz.